Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Türkiyənin sevilən aktrisası Sinem Kobal şəxsi həyatını ictimaiyyətdən uzaq saxlamağa üstünlük versə də, bu dəfə istisna etdi. Gözəl aktrisa həyat yoldaşı Kenan İmirzalıoğlu ilə birlikdə dünyaya gətirdikləri qızları Lalin və Leyla ilə çəkilən nadir fotolarını sosial şəbəkədə paylaşdı. Sosial mediada böyük maraq doğuran bu fotolar qısa zamanda minlərlə bəyənmə və şərh topladı. İzləyicilər Sinem Kobalın analıq halını və uşaqları ilə sevgi dolu anlarını heyranlıqla izlədilər. Qeyd edək ki, Sinem və Kenan cütlüyü uzun illərdir xoşbəxt evliliklərini davam etdirir və evlatlarını mediadan uzaq böyütməyə çalışırlar. Lakin bu paylaşım onların ailə həyatına kiçik də olsa bir pəncərə açdı. Sinem Kobalın bu xoşbəxt anları pərəstişkarlarını bir daha sevindirdi.